A Ligası'nın 3. turundayım. Hamit Mutlu'yla oynayacağım. Nasıl kaçırılır? Hamit'ten oynayayım. Sonra Yatazan B Ligası'nda paylaşmalıyım. Hiç bilmiyorum. Ne söyleyeceğim. Gözlerim yumulur. Oy bile ben elmasım yoktu ki. Elmas meselesini neyiniyek? Yani elmasım yok idi, ona göre de mecbur oynadım. Elması da o şey elədim, reklama da baxım. Elmas olsun. Bəli, və artıq oyuna başlayırıq. 90 medallı Hamit Mutlu Türkiyəli qardaşımız. Görək Hamiti bugün mutsuz eləyə biləcəm, yoxsa Hamit məni mutsuz eləyəcək. Ayda formalara bax ya. 3-5-2 gəldi. Böyük ehtimalla 2 uzun gələcək. Yuxum gəlir həmişəki kimi. Heyətim necədir? Heyətim oyda buldozerinə buldozer. Buldozerimə buldozer atıb. Və o buldozeri mən buldu. O çəkic atıb Zaşitaya. Deməli nə oldu? Buldozerim öldü. Zaşitaya çəkic atıbsa bayaq çəkicim demək olar ki yoxdur. Qabaqda jetlə oynayır. Onun jetinə də mənim çəkicim düşüb. Çox maraqlıdır. Bu ana olan riyazi hesablamalarıma görə bütün üstünlüklər Hamit Mutlu qardaşımdadır. Yəni kağız üstündə favoritdir heyətlərə görə. Çünki ay. Səbirləşiyorum ama ya. Bəli, meydanda hal-hazırda qırğın mübarizə gedir. Yəni qırğın mübarizə gedir. Topu hər iki komanda itirir. Yəqin ki jetə uzun ötürmə və qolu vurur Hamit deyərdim, amma qılımız gətirir. Hamit deyəsən biraz həyəcanlıdır. Hamit qardaşımız. Hamit çoxdan oynayır bizim liqalarda. A liqasında, B liqasında həmişə oynayıb və həyəcan qatıb. Və yeganə türkiyəli qardaşımızdır bizim liqalarda oynayan. Yəni daxili liqalardan söhbət gedir. Son 51 saniyə qaldı. Vallahi heç bilmirəm nə edirəm. Həqiqətən. İstilacı. Vay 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 vay. Yəqin ki bu qoldur. Qol olmasa da yəni çox gecicə bir səhv elədim. İstilacıya oradan top attım. Atmamalıydım. Hal-hazırda oyun necə deyim, kombinasiya ölüb.
Çünkü heyet elədi ki, çox göt başdı bu dəqiqə, doğrudan da. Deyirsən, qol oxşuyur. Mən buldozerlə vurdum və qol oldu. Topa isə mən başlamışam. İkinci isə o başlayacaq və 3-5-2-dir. 3-5-2 olduğuna görə də avantaj ondadır. Və jetlə oynayır. Yəqin ki, verəcək jetə ya da qaldıracaq. Yəni, böyük ehtimalla bu qol olar. Aha. Bu qol olar. Heyəti dəyişəyimi, yoxsa dəyişməyimi? Dəyişəyim məncə. Çünki belə getmir. Mən başladığım oyunda o apardı oyunu. Belə bir şey qoyma. Seyyahı atmaq istəyirəm meydana. Buldozerin yerinə ama. Yəqin iki hücum qoyar bu dəqiqə. Məncə, mənə elə gəlir. Yəni məncə belə eləyər böyük ehtimalla. Ona görə də sinsini qoyaq. Bilmirəm neynədim ama. Ama böyük ehtimalla uduzdum oyunu. Hamid kardeşimiz 3-5-2 ilə davam edir. Heyətini isə dəyişdi mi, yoxsa dəyişmədi mi? Yox, dəyişmir deyirsən. Yox, dəyişmədi. Maraqlıdır, niyə dəyişmədi? Eyni saxladı. Top mənə keçdi və HCC eləmək imkanım var oyunu ən azı. Hamidlə bizim oyunlarımızın hamısı demək olar maraqlı olub. Rəqibin internetində problem var məncə. At olmasa yaxşı olar. Çəkic. Ay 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 ay. Ay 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 ay. Yenə də yox, bu zəfər məndədir. Anladığım qədərilə jetlə oynayır. Jetlə oynamağa üstünlük verir. Əhməd ağa vur qabağa taktikası. Mən isə arxaya yenə də onun olduğu mövqeyə çəkic qoymuşam. Maraqlıdır, istilacı. Bəli, istilacı sürətindən istifadə elədi. İstilacı sürətindən istifadə elədi və hesabı bərabərləşdirdik. Yenə də yəqin ki, verəcək jetə qaçırılacaq jeti. Çünki məntiqi cəhətdən qabaqda jeti olduğuna görə
Vay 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 vay. Yəqin ki ortaya sıxar məncə. Yox, ortaya sıxmadı. Hesabda önə keçdi Hamid qardaşımız. Burada bir dənə mənim bu variantım o qalır ki, hesabı bərabərləşdirmək. Başqa variantım qalmır. Yəni bir qol vursam əgər. Vay vay vay. Bəli. O hesab bərabər bitdi. Maraqlı oyunlar idi əslində. Maraqlı oyunlar idi. Bir xalla ayrıldıq. 3 turdan sonra bir qələbə, bir HSS və bir məğlubiyyətim var. 4 xalla yəqin ki, axırlarda olaram. Qollar isə Sabre vurdu. Möhtəşəm bir qol vurdu. Maraqlı bir qol vurdu. A Liqasının 3-cü turundayım xatırladaq ki. Maraqlı qol idi məncə. Qəşəng qol oldu Zeynə. Sonra isə Sabri. Yəni mənim səhvim oldu ki, birinci sisini qoydum Sabri tərəfə. Sonra isə yəni ora çəkiz qoydum. Fikirləşdim ki, iki hücum qoyar mı? Penaltini kraya tullanmamağım. Neyse. Sağ olun. Salamat kalın. Kanalıma abone olun. Evet, daha da basmışam. Hala oynamamışam. Size bir daha maraqlı gol göstereyim. Neyse. Yatmaya yaşasın. Ben. Sağ olun, salamat. Heyətimsə belə idi ikincisi. İndi dəyişək heyətimizi əvvəlkini qoyaq. Maraqlı bir sastavla şey eləyək. Hafız sağda olsun. Mənim favorit heyətim belədir şəxsən. Yəni burada da buldozer olsun. Məsəl üçün yəni buldozer. Neyse, sağ olun.